Investas investisiya şirkəti sizi salamlayır. 15 fevral Bakı vaxtıyla saat 17:30-da ABŞ-dan pərakəndə satış dövriyyəsi və baz indeksindəki dəyişikliklə bağlı göstərici açıqlanacaq. ABŞ-ın pərakəndə satış dövriyyəsinin dekabr ayında 0,6%-lik artımla dərc olunmasına baxmayaraq, yanvar ayında 0,1%-lik artım proqnozlaşdırılır. Baz indeksi pərakəndə satış dövriyyəsindəki avtomobil satış həcmi istisna olunmaqla hesablanır. Dekabr ayında baz indeksinin 0,5%-lik artımla proqnoz olunmasına baxmayaraq 0,2%-lik artımla dərc olundu. Yanvar ayında isə baz indeksi göstəricisinin 0,4%-lik artımla dərc olunacağı proqnozlaşdırılır. Proqnoz özünü doğruldarsa, bu dolların dünya maliyyə bazarlarında bağlaşması ilə nəticələnə bilər. Bütün bu gözləntilər fonunda çərşənbə günü dərc olunacaq göstəricilər proqnoza bərabər və ya proqnozdan çox olarsa, bu Euro-USD üzrə cütlüyün 1.0540 səviyyəsindəki ucuzlaşmasına, əks halda isə cütlüyü üzrə qiymətin 1.0702 səviyyəsindəki bağlaşmasına səbəb ola bilər. Investas investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arz edir.